Son günlər sosial şəbəkələrdə gündəm olmuş mövzular psixoloji və fiziki şiddətin təbliğinə gətirib çıxarır. Bəs bu mövzuların həddən artıq əks-səda doğurması və işıqlandırılması nə dərəcədə düzgündür? Ümumiyyətlə, şiddət tərkibli foto, status və videoların paylaşılması cəmiyyətin lehinə yoxsa əleyhinədir? DV8 olaraq bu mövzu ilə bağlı psixoloq İlahə Dəmirbəy ilə həmsöhbət olduq. Daha ətraflı video reportajda. İlk olaraq təşəkkür edirəm gəldiyiniz üçün. Onu qeyd etmək istəyirəm ki, hər kim olursa olsun, yəni iki fərd hansı statuslara sahib olursa olsun, iki fərdin intim münasibətini bu qədər abartmaq, bu qədər cəmiyyətdə yaymaq düzgün bir şey deyildir. Yəni, bu bir mənalı olaraq onların arasında olan bir münasibətdir. Yəni, yenə qeyd etdiyim kimi, hər iki fərd kim olursa olsun, bunu yaymaq düzgün bir şey deyildir. O ki, qaldı, yəni son günlərdə bu proseslər ki, məsələn, videolar var, görürük, başı qırxılan xanımlar və yaxud da soyundurulmuş insanlar ki, küçüyə sanki bunları ibrət olsun deyə, kimlərəsə abır dərsi keçmək üçün, yəni bu hərəkətləri edir insanlar və bunları yaymağa çalışır. Yəni bu heç də bir mənalı olaraq gözəl bir fikir deyil. Çünki özünüz də bilirsiniz ki, media bir virusdur, yəni belə deyək. Biz mediyayla istədiyimiz bir hadisəni ötürə bilərik. Bu, yaxşı hadisə də ola bilər, pis hadisə də ola bilər. Yəni, şüuraltı olaraq biz media vasitəsilə, bu virus vasitəsilə insanların beyninə müxtəlif fikirlər ötürə bilərik. Yenə qeyd edirəm, bu pis və ya yaxşı fikirlər ola bilər. Bunu o məqsədlə edirlər ki, orada, yəni, yenə qeyd edirəm, abır, ismət, bunları, necə deyim, cəzalandırmaq üçün edirlər. Amma mənfi nöqtəsi nəyə diqqət yetirmirlər? Əksinə olaraq, burada insanlarda yəni həmin prosesin artmağından söhbət gedir. Şüuraltı olaraq, mən də edə bilərəm, mən də aldada bilərəm, mən də xəyanət edə bilərəm. Kimi fikirlər oyanır? O ki, qaldı xəyanətə, niyə görə xəyanətlər olur? Yəni, bunun başlıca səbəbi xəyanət kimi düşünürük, düzdürmü? Xəyanət olub deyə sonra biz bunu cəzalandırmışıq. Və bu cəzalandırmanı bütün mediaya yaymışıq ki, bunu bir söz var deyir, ibrət-i aləm olsun deyə. O ki, qaldı xəyanətə, niyə xəyanət olur? Xəyanətin olma səbəbi düzgün seçilməyən partnyorlardır. Yəni, biz öz cinsi partnyorumuzu seçməyimizi kimlərəsə həvalə edirik. Məsələn, ilk növbədə ana-ata seçir. Yəni, bu təbii ki, belə deyək də bir dırnaq arası mentalitet kimi gedir. Yəni, Azərbaycanda daha çox ailələrdə partnyorumuzu ana-ata seçir. Və bu, bizim təbii ki, öz qeyri-ixtiyarı olaraq, öz ixtiyarımız olmayan bir partnyordur. Biz ona alışırıq, öyrəşirik, illərimiz keçir, bəzən əziyyət çəkirik, yəni düzgün olmayan münasibətlər qurulur. Sən tanımadığın bir insanla münasibətə girirsən, intim münasibətə girirsən. Yəni, bu hər bir xanım üçün, hər bir bəy üçün, yəni, belə deyək də, bəlkə də bir düzgün olmayan bir şeydir. Əgər onlar onu qəbul edirlərsə, müəyyən illər yaşayırlarsa, bu o demək deyil ki, bu onlara xoş gələn bir hadisədir. Və müxtəlif hadisələr olur, müxtəlif proseslər olur, ailədə yəni düzgün olmayan münasibətlər qurulur, daha sonra problemlər başı alır gedir və istər xanım, istər kişi ilk azadlığında, ilk ona düşən şansda xəyanət edirlər. Yəni artıq, necə deyəm, mən bunu edə bilərəm, mən bunu bacara bilərəm. Bu dırnaq arası azadlığım var. Məsələn, nələrdir? Biz bugün daha çox sosial şəbəkələri günahlandırırıq xəyanətlərdə. Düzdürmü? Və bu da dediyim o dırnaq arası müstəqillikdir. Yəni, biz insanlara düşünürük ki, inanırıq. Yəni, sosial şəbəkəyə girir və s. və s. Və xəyanət baş verir. Bu xəyanətin baş verməyinə sosial şəbəkə deyil günahkar. Sadəcə olaraq sosial şəbəkəyə daxil olan xanım və yaxud bəyin ailə daxilində yaşadığı problemlərdir. Ailə daxilində uzlaşmayan münasibətlərdir.
Yəni bu münasibət adi ünsiyyətdən tutmuş, yəni cinsəl həyata kimi gedib çıxır. Çünki biz özümüz bilirik ki, məsələn, Abraham Maslow'un piramidasına fikir versək, əgər bir insan cəmiyyətdə düzgün status qura bilmirsə, deməli, onun həyatında hansısa gerçəkləşmədiyi istəkləri var. Gerçəkləşmək, yəni arzusunda olduğu istəkləri var. Və yaxud da ümumi olaraq fizioloji tələbatlarının düzgün ödənilməməsidir. Yəni bu piramidaya nəzər salsaq, ilk addım, ilk yəni etap fizioloji tələbatlardır. Nədir fizioloji tələbatlar? Bunlar qida, yuxu, seks və su tələbatıdır. Əgər bizim bu tələbatlarımız düzgün ödənilmirsə, biz özümüzü daha digər, yəni dördüncü punktda təhlükəsizliyimizi, yəni tam olaraq qane etməyəcək bizi təhlükəsizliyimiz. Və biz həyatda hansısa yəni işlərdən nigaran qalacağıq, özümüzü narahat hiss eləyəcəyik, özümüzü düzgün olmayan münasibətlərə sürükləyəcəyik. Və sonra gəlir artıq üçüncü, ikinci, birinci punktlar ki, bunlar da yəni ailə, sevgi, sosial münasibətlər və sonda status. Status o demək deyil ki, hər bir hansısa bir insan mütləq vəzifədə olmalıdır, hansısa bir işin sahibi olmalıdır. Xeyr, yəni sən bir şəxsiyyət olaraq həyatda formalaşmısan və öz statusunu qazanmısan. Əgər dediyim problemlər varsa, bunlar bir-birinə zəncirvari bağlıdır. Əgər dediyim problemlər varsa və sən öz statusunu qura bilməyəcəksən. Sən həyatda, məsələn, gözəl ana ola bilməyəcəksən, sən həyatda gözəl ata ola bilməyəcəksən, sən həyatda gözəl işçi ola bilməyəcəksən, sən həyatda düzgün idarə edən bir idarəçi ola bilməyəcəksən. Onun üçün də biz münasibətlərimizə fikir verməliyik, ailə daxili münasibətlərimizə fikir verməliyik, daha doğrusu öz seçimlərimiz olmalıdır həyatda və valideynlər daha çox niyə izin vermir gəncləri öz seçimləri qarşısında dayanmağı, öz seçimlərini etməyi? Çünki ilk növbədə bir valideyn əgər öz qızının və yaxud oğlunun seçimini bəyənmirsə və yaxud da buna güvənmirsə ki, oğlumun seçimi düzgün olmaya bilər, qızımın seçimi yanlış ola bilər, deməli ilk növbədə o valideyn verdiyi tərbiyəyə inanmır. Yəni, öz verdiyi tərbiyəyə inanmır deyə ona görə qarşısındakı insanın yəni, düzgün addım atmayacağını düşünür. Qeyd elədiniz ki, sosial şəbəkələr yəni, bunun artmasına, xəyanətin artmasına səbəb deyil. Belə bir şey var, sosial şəbəkələrdə mövzuların işıqlandırılması adətən nəzərdə tutulub lehinə olması üçün. Amma hal-hazırda görürük ki, bu tip məsələlər, belə bir cümlə var, anti-reklam, öz reklamdır. Bu tip məsələlər, bu şeylərin, xəyanətlərin, bu cür insana xoş gəlməyən videoların artmasına səbəb olur. Sualım bundan ibarətdir ki, məsələn, dövrümüzdə hələ qeyd elədiyiniz kimi mentalitet söhbəti var və bu indi olduğu qədər 5-10 il bundan əvvəl də var idi. Amma sosial şəbəkələrin bu qədər artmaması, belə deyim, bunun bu qədər işıqlandırılmaması sayəsində, yəni bu illərə qədər biz bu hadisələri, əlbəttə ki, olurdu, amma biz bu qədər dərin olduğunu, bu qədər əks-səda yaratdığını görməmişdik. Sizə necə gəlir bəs sosial şəbəkələrdə belə hadisələrin işıqlandırılması həmin hadisələrin lehinədir, yoxsa əleyhinədir? Mən əvvəlcədən vurğuladım ki, yəni media özü bir virusdur. Biz bu şəkildə hansısa problemi işıqlandıra bilirik. Bunu istər mənfi bir şeyi yaya bilirik, istər müsbəti. Və yəni dediyim kimi, biz bəzən düşünürük ki, bu ibrət olsun, bunu yayaq, bir də heç bir qadın bu xəyanəti etməsin, bir də heç bir kişi bu xəyanəti etməsin. Bəli, bu əksinə səbəb olur. Yəni, qeyd etdiyim kimi, bu insanlarda şüuraltı artıq insanlara təsir edir və onların da o dediyim kimi ilk müstəqilliklərində bu proses baş verir. Və bunu şüuraltı olaraq düşünürlər və beyinlərinə yedirirlər və mən də edə bilərəm.
mən də nə vaxtsa bu xəyanəti edə bilərəm. Yəni dediyim kimi, yəni tam olaraq sosial şəbəkələrin, yəni bu cür nə prosesləri artırmaqda, qabartmaqda, yəni sadəcə olaraq daha da insana təsir edir və onlar yəni şuuraltı olaraq bu düşüncə onların beyninə oturur və nə vaxtsa, yenə də təkrar edirəm, nə vaxtsa ilk müstəqilliklərində, ilk şanslarında bu hərəkəti edirlər. Bu həmçinin biz bunu təkcə xəyanətdə göstərə bilmərik. Bu həmçinin məsələn intihar hallarında da biz bunu qeyd edə bilərik. İntihar hallarını nə qədər sosial şəbəkələrdə abartsalar, nə qədər bunlar haqqında daha çox informasiya verilir və yaxud da onun tanıdıqları insanlar yazır, o çox gözəl insan idi, çox yaxşı insan idi, nahaq itirdi falan filan və intihara meyilli insanlar, təbii ki, əgər bir insan depressiyadadır ki, intihar eləyir və depressiyada olan insanlar, aha, məni indi heç kəs sevmir, məni indi heç kəs əhatəmdə yoxdur, mən intihar etsəm, deməli, mən də bu cürlə məşhurlaşacağım, mən də bu cürlə bütün günü sosial şəbəkələrdə olacağam, mənim də dostlarım mənim üçün bu cür gözəl sözlər yazacaq. Bax, görürsünüzmü? Eyni hadisədir. Yəni, sadəcə olaraq, yəni bu virus vasitəsilə şuuraltı əksinə olaraq, yəni bu etməməli işimizi daha da bizim artırır. Yəni proses budur.